Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyinizi xahiş edirik. Aprelin 19-da gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, yağmursuz olacağı gözlənilir. Əsasən səhər və axşam bəzi yerlərdə dumanlı olacağı ehtimalı var. Mülayim cənub küləyi günün birinci yarısında ara bir güclənəcək. Havanın temperaturu gecə 8-12 dərəcə C istid, gündüz 13-18 dərəcə C istid. Bəzi yerlərdə 20 dərəcə istiləcək. Atmosfer təzyiqi 767 mm cıvə stulundan 761 mm cıvə stuluna enəcəy. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq rayonlarda Az yağıntılı olacağı ehtimalı var, bəzi yerlərdə rəbər duman olacaq. Şərq küləyi bəzi şəhər rayonlarında rəbir güclənəcək. Havanın temperaturu gecə 6-11 dərəcəC istidir, gündüz 16-21 dərəcəC istidir. Bəzi yerlərdə 23-25 dərəcəC istidir. Dağlarda gecə 0-5 dərəcəC istidir, gündüz 7-12 dərəcəC istidir. Bəzi yerlərdə 16 dərəcəC istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyinizi xahiş edirik.